Rusiyanın paytaxtı Moskva şəhərində dinin cəmiyyətdəki rolu barədə dəyər bir masa təşkil edildi. Rusiyanın paytaxtı Moskva şəhərində, Rusiyanın İctimai Palatasında dinin cəmiyyətdəki rolu mövzusunda dərmi masa keçirildi. Dərmi masada ölkə ziyalıları, siyasi və ictimai xadimlər, o cümlədən də media mənsubları iştirak edirdilər. Rusiya Federasiyasının İctimai Palatasında dini təşkilatlar Rusiyanın müasir həyatında hansı rol oynayır mövzusunda geniş elmi konferans keçirildi. Konferansa Rusiyanın ziyalıları ilə bərabər ölkənin tanınmış İslam ruhaniləri, Məsihi keşikləri və başqa dinlərin ilahiyyatçıları iştirak edirdilər. Konferansa çıxış edən Rusiya Federasiyası İctimai Palatasının rəhbər köməkçisi, Dini Azadlıq Müdafiə Asosiya İctimai Birliyinin sədri Aleksandr Kurdiyaşov qeyd etdi ki, 25-30 il bundan öncə dini təşkilatlar ictimai həyatın kənarına qalmışlar. Lakin müasir zamanda biz tamam başqa bir mənzərəni seyr edirik. Belə ki, həmin illərdən bəri dini təşkilatların sayı 90 dəfə artmışdır və bu təşkilatlar cəmiyyətin içində fəal iştirak edirlər. Kurdiyaşevin sözlərinə görə, Rusiyada çoxlu dini təşkilatlar xəbərdarlıq etmədən fəaliyyət göstədirlər. Heç kəsdə bu statistik məlumatlar yoxdur. Hətta əhalinin siyahıya alınması zamanı inanclı insanların sayı hesablanmır. Daha sonra konferansda iştirak edən Rusiya Elmlər Akademiyasının Sosiologiya İnstitutunun baş elm əməkdaşı qeyd etdi ki, din insanın şəxsi işi deyil, siyasi xadimlərin tənzimləyə bilmədiyi mübahisələri çox zaman dini təşkilatlar vasitəsilə həll edir. Konferansda çıxış edən Rusiya Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun Qafqaz və Mərkəzi Asiya Şöbəsinin sədri Vladimir Bobrovinkovun fikrinə görə, Rusiyanın bütün bölgələrində İslami ənənələrə riayət olunur. Bobrovinko bunu miqrasiyanın nəticəsi kimi qeyd etdi. Məsələn, Krasnodar bölgəsində Şimali Qafqazdan çoxlu miqrantlar vardır. Bu miqrantlar mübahisələri bəzən İslami ənənələrin vasitəsilə həll edirlər. Konferansda çıxış edən Kilsə və Moskva Patriarxatı Cəmiyyətinin şöbə müdiri Vesvolod Çaplin qeyd etdi ki, dünya hal-hazırda çox fərqlənir. 15-20 il öncə bir çox hüquqi, siyasi konstruksiyaları bugün yaddan çıxartmaq lazımdır. Onlar köhnəlib və onların əsaslı dəyişilməsinə ehtiyacı vardır. Onun sözlərinə görə, ölkənin və dünyanın dini ictimai həyatı, hərbi və siyasi həyatın əhəmiyyətindən heç də geri qalmır. Bu sahənin müsbət cəhətlərinə, imkanlarına və təhlükələrinə ciddi yanaşmaq lazımdır. Dinin səhv qaydada istifadə edilməsi insanların bir-birindən ayrılmasına səbəb olur. Həmçinin, Vesvolod Çaplin hesab edir ki, kilsəyə bir institut kimi hakimiyyət səlahiyyətləri gərək deyil, güc aparatı da ona lazım deyil. Kilsə güc aparatını istifadə etdikdə onun daxilində mənəvi problemlər yaranır. Daha sonra dəyirmi masada iştirak edən Moskva müftüsü, Rusiya Federasiyasının İctimai Palatasının üzvü Albert Kırganov söylədi. Allaha həmd olsun ki, Rusiyanın mədəni tədbirlərində saqqallı qadın birinci yer tutmur. Bu hal Rusiyanın dini cəmiyyətinə olan təsirindən bəhs edir. Rusiya bütün dünyaya göstərir ki, bu ölkə öz dini və dünyavi dəyərlərində sadiq qalır. Din, vətəndaş cəmiyyətin əsas institutudur. Gərək cəmiyyətin və inanclı insanların maraqları ilə yanaşsın, ənənəvi dini dəyərlərə qiymət verilsin. Rusiyanın dini təşkilatları gün-gündən cəmiyyətdə daha aktiv rol oynamağa başlayır. Onların sayı sürətlə çoxalır. Rusiya hökuməti dini təşkilatlara geniş şərait yaratmaq istəyir. Hökumət bu işdə maraqlıdır. Mənim fikrimcə dini təşkilatlar dövlətlə əl-ələ verib cəmiyyətdəki mənfi ünsürləri aradan qaldırmalıdırlar. Rusiyada 26 min dini təşkilat var və onların əksəriyyəti cəmiyyətimizin inkişafında aktiv iştirak edir. Məhz elə o səbəbdən Rusiya cəmiyyətində inanclı insanların sayı gün-gündən artır. Bu insanlar öz həyatındakı çətinlikləri dini dəyərlərə söykənərək həll edirlər. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.